Əsas qapılardır. Hara gedən qapılar, hardan gələn qapılar. Qapıları açmaq lazımdır. Bağlayanları da ki, yavaş-yavaş aradan çıxardırlar da. Cinayət Məcəlləsinin 296-cı maddəsi ilə xəbərdar edilirsiniz. Yalan danışmağa, həqiqətləri gizləməyə, həqiqəti gizləməyə görə məsuliyyət daşıyırsınız. Sizə bəlli olan hər şeyi danışın. Mən vəfadara deyəcəm ki, biz şey eləyirik. Materialımızı o otağa yığırıq da. Yəni bizim materialda, otaq da bizimdir, yəni yaxındır. Hamısını yığırıq, qalır orada. Hə, da heç sor. Qazeyin özü icazə verir, qutardı getdi, ona işmiş. Buna vapşə neçədir? 1.10 olar. 1.7. Başlayaq. İlkin kalsanı sonradan geldi. Hardadır bu? Populyar deyil, bu hamı tanıyır. Kim bu? Ay, olub işləmir. Qapır deyirək, film, serial, reklam, partladır. Serjan getsən. Son zamanlar belə bir fikir yaratmışdılar ki, teatr rəhbərləri 5 ildən bir dəyişir. Elə bir prokuratura sistemidir. 5 il burada işləsin, 5 ildən sonra getsin o bir teatrda. Elə bir 20-30 il bir direktor işləsin. Çünki o direktor yetişdirilmişdi, kiməsə pul daşısın. Yəni, biz onlar dəyişməlidir. İşdən çıxandan sonra fikirləşirsən ki, nə edərdin? Heç arada işləmirsən. Uşaqlar böyüyür. Qayğılar artır. Harada gedirsən teatra işə düzəlməyə deyirlər ki, sən müxalif fikirlisin. Deyirəm, niyə ayrılan pulları teatra xərcləmirsiniz? Niyə teatrın direktorlarının səlahiyyəti baş rejissordan çoxdur? Niyə repertuar siyasətiniz düzgün deyil? Məncə pis söz deməmişəm, kimsə söyməmişəm. Sadəcə kimlərəsə sərf eləmir. Amma yəqin bunun da bir çəni tapılar. Panoramaya bax, Ceyranbatan gölü, Bakı, Quba, Qusar, daha doğrusu Rusiyaya gedən yol. Deyir ki, orada şəhərə bıraxırlar, sürməraqlar sizi sərhəddən götürür, keçirir. Məsəl üçün, getdik Güləbirdən, bizi apardılar, lasını keçirdilər, apardılar Zalıqdan. O tərəfə arasından get. Neyinəm ki, getdim, dədə kəndimə, ana kəndimə, mən Laçında evimizə girəmirəm. Nə bilim, yaxşı, bu görüm də, sabah bir deyirəm. Yox, gedib orada atalar, mən deyib tamaşa oynamalıyım. Yəni, nəsə bir. Mən gedib deyirəm, Laçında, təzdən bomba qoyub ortadacaq. Mən nəsə bir şəhərin içindən gireyim, çıxım. Buradan bura 15 metr evimizə gidə bilməyim.
söyürsən. Nəsə, yaxşı. Bu da sən, onun üçün deyir, elçisi külüm olanın başına külüm olar. Öyle sən elçiliyin də güya düzaldırdın işi. Yaxşı. Elə sən də məndən gedəcəkdin də. Evimizdə getməmişdin. Çıxıb gedəcəkdin o bir tərəflərə. Allah'ım qoyun sana. Yaxşı. Böyük bir nəsil kökün nümayəndəsidir o. Cümhuriyyət dövründə 1918-ci ildəki bizim Cümhuriyyət dövründə Nurməmməd bəy Şahsıvarov Xalq Təhsil Naziri olub. Özdə o vaxtı Xalq Təhsil Naziri gedirdi o vaxtlar. İndi Təhsil Naziri gedir, amma o vaxtı belə yazılırdı. Din Etiqad Naziri çox dedikcəm o vaxtı əziyyət çəkib babası Nurməmməd bəy Azərbaycanın müstəqilliyi üçün bir də Azərbaycanın universitetin ilk dəfə Bakıda Dövlət Universitetinin yaranmasında 20 nəfər olub, biri Nurməmməd bəy Şahsıvarov. Yəni onun universitetin yaranmasında böyük əməyi olubdu. Böyük əməyi olubdu. Babasının böyük əməyi olubdu. Nurməmməd bəy Şahsıvarov sonra Medin İnstitutun ayrı Tibb Universitetinin yaranmasında zəhmət olubdu. Orada uzun illər kafedra müdiri işləyib, ömrünün son günlərinə qədər. Uzun illər. Yəni nə demək istəyirəm? Rauf belə bir eldə, belə bir nəslin, belə bir kökün evladıdır, davamçısıdır. Qardaşımız düzdür. Arzularının çoxu reallaşmasa da, arzularının çoxu qalsa da inşallah əminəm ki, onun bütün arzuları həyata keçər. Çünki Azərbaycanın tarixində, Azərbaycanın demokratik dövründə, dövlətin yaranmasında, müstəqillik dövründə elə bizim babamız Nurməmməd bəy Şahsıvarovun çox böyük əməyi var. Yəni o belə bir nəslin evladıdır, davamçısıdır. Əminəm ki, inşallah ürəyində olan o arzular, hansı ki aktyorluq barədə onun planları var idi ki, o hamısı qırıldı. Niyə qırıldı? Çünki qaçqın olduq, gəldik. Bu da bizim planlarımızı alt-üst elədi. Biz heç vaxt bilə bilməzdik ki, biz gələrik, qaçqın olarıq, elimizdən, obamızdan bizi çıxardarlar, gəlib başqa yerdə məskunlaşarıq və biz bunu heç belə, yəni yuxumuzda da görməmişdik ki, belə bir şey ola bilər. Rauf müəllim gözəl aktyordur. Komik filmlərdə, faciəvi filmlərdə çəkilmişsiniz mi ümumiyyətlə? Belə də olur. Elə də olur, hər tərəf. İndi öz teatr studiyamız var, Laçın teatr studiyası. Tamaşamız var, Türkiyədə oynamışıq. Neçə il yaratmışsınız o studiyanı? 3-4 il olar, 4 ilə yaxındır. Bir dənə tamaşamız var, onu oynayırıq. Türkiyədə oynamışıq həmin tamaşanı, İranda oynamışıq, uğurla qarşılanıb. Burada da Mədəniyyət Nazirliyi yer vermişdi bizə. Dövlət teatrında, bir dəfə Şuşa Dövlət Musiqili Dram Teatrında oynadıq. Sonra bu hadisələrə görə oynaya bilmədi, indi görək. Fotoların bəziləri çox qaranlığa düşür. Əgər xoşunuza gəlməsə, yəni mən fotoqraf deyiləm əslində, senaristəm. Prosta production'a gəlmişdim. Hər şey olur da. Məcburiyyətdən nəsə eləyirik, amma Allah'ın dostu, mən də babat geyib içmişdim. Ola bilər mənim gözlərim prosto şey düşsün. Yəni o iççiliyinə, onun dəxli yoxdur. Sağ böyle ki. Reysonumuz da Sağ olun. Bağışlayın. Biraz xəstələnmişəm, qripləmişəm. Nə uzaq olun. Nətər gedişlər? Sağ ol, yaxşı. Söhbət edirsən. Şükür, yaxşı olasınız. Onu hamil də edirlər. Nəzim? Yaxşı olar. Biraz gecikdim, ona görə sizi də çox saxlamaqda istəmirəm. Amma mən gedim. Oturun, indi bir Yüngül Varisindən söhbət eləmək istəyirdik. O rol, növbəti o rol barəsində. Pul barəsində yoxsa rol var? O da olacaq. O bizim əsas
söhbətin Problemimiz. həmişə axırında gəlir pula çıxır. İnşallah Orada da biz birbirimizi prosto anlamırıq. anlayarıq. Yox, pul əsas deyil. Pul bizə müəyyən problemləri həll eləmək üçündür. Elədir. Bizdə də maşallah problemlər Deməli, mən bildiyimə görə siz Feyruzun Yol filmində çəkilmişsiniz. Orada da erməni obrazını oynamışsınız. Düzdür, müsbət bir obraz olsa da, yəni ermənidir. O bizim düşmənimiz. Bildiyimizə görə də siz hətta müharibədə də iştirak eləmişsiniz. Yəni bu obrazı siz canlandırarkən nə hiss eləmişsiniz? Bu barədə danışardınız, zəhmət olmasın. Mən bu kənddə doğulmuşum. Burada da ölmək istəyirəm. Hər kəs üçün müqəddəs nələrsə var. fərqi yoxdur. Erməni olsun, Azərbaycanlı olsun, ya Gürcü olsun. Hər bir insanın həmişə aktyor bu yaxşı düşüncələrin, hisslərini çıxartmalıdır. Pisi pis oynamaq üçün özünü quruzlamaq lazımdır, yükləmək lazımdır ki, mən pis əmələ belə oynamalıyım, yox, və şimdi. Hər halda insanlıqlar, biz dünya cəmində insan kimi doğulmuşlar. Biz dini, nə bilim, irqindən asıl olmayaraq insan dünyaya gəlir. Bunun fərqi yoxdur, ya erməni olsun, ya Azərbaycanlı olsun, ya Gürcü olsun, belə götürək, ya Zaqafqaziyanı götürək, özümüz. Mən də ola bir insan kimi yanaşım, bu da obrazda. Çıxanda gəldim, evimizə baxdım. Əlimdə əl qumbarası vardı. İndi filmlərə baxırıq, eləyirik, elə bildim ki, bu qumbaranı açsam, evimiz partlayar. Filmlərdəki kimi. Götürdüm qumbaranı, zapalı çəkmək istəyəndə fikirləşdim ki, mən bunu niyə dağıdıram ki? Bu müharibədə müəyyən müddət. Həm də əlim gəlmədi evimizi dağıdım. Çünki o evi bizim evidir, o evi mənim atamın əziyyəti vardı, mənim əziyyətim vardı, qardaşlarımın əziyyəti vardı. Mən Laçında, mənim anamgilin kəndi Qubadlı ilə zərərdir. Laçına girişdə birinci kənddir, Qubadlı tərəfdən. Atamgilin kəndi Laçını keçəndən sonra Siyanla sərhəddir. Haradasa bir 90-100 kilometrə yaxın məsafə var. Mən o arada olan kəndləri görmüşəm, amma Laçının başqa gözəl təbiəti var ki, Kəlbəcər tərəfə olan kəndlər var. Mən birinci deyirdim ki, gedən kimi bir at alacağım, kəndləri gəzəcəm, Laçını. Bir də hamı deyir ki, biz gedən kimi qəbristanlığa gedəcəyik. Düzdür, mənim də babamın, nənəmin qəbirləri var. Bir də mənim sinif yoldaşım var idi, Əliyev Bəhman. O vaxt Şuşada şəhid oldu, elə 25 yaşında. Mən onun qəbrini ziyarət edəcəm. O ki, qaldı işlə. İmkan olsa öz işimlə, imkan olmasa da, yəqin ki, orada tikinti işi çox olacaq da. İşləyəcəm. Aktörlüğe bak, ayakta görürüz. Görürüz. Əsas işler. Salam aleyküm. Üçüncü el yok. Ne var ya? Sen görün de o çökmüş. Yanı be. 5 normal. Şu nasıl yüksek? Şey yapalım. Kliğe orada duyuyor. En mazalan. Sen aklını buyursun. Qurban demişdilər ki, inşallah torpaqlarımız alınsın, qurban kəsək. Biz də bu günləri qurban kəsirik.
Qurbanlıq bayramında. Allah Taala qəbul elədi qurbanımızı, torpağımız alındı. İnşallah Laçına qaydanda da təbii ki, orada da qurban kəsəcəyik. Bu bir növ bir adətdir, həm də bölüşməkdir. Ən çox o insanlara qurban əti verilir ki, onların elə olur ki, qazanları aylarla qaynamır. Getməliyəm. Bayram vaxtı qəbr üstədə gedirik. Gedək. Atam. Gedək. Atamın qəbrinin üstünə. Məhərrəmə demişəm, indi sabahda üstündə getməliyik ikimiz. Gün o gün olsun Laçında gedək kəsək. Gələn inşallah Laçında. İnşallah. Bir dənə bu pişirir, bəs var. Son ümidim Fəzil qiyamına qaldı. Son ümidim. Mən girim, sən gözlə. Mənim atam həkim idi, qulaq burun boğaz həkimi. Məsəl üçün, erməni dostları vardı, o qədər, Corustan o qədər xəstələr gəlirdi ki, əməliyyat olurdular, elə bizdə də qalırdılar. Hələ mən 87-ci ildə ordudan qaydanda Murmanskıda xidmət edirdim. İstəyirdim gedəm Yerevana, oradan gələm Corusda Saş adında atam bir dostu vardı, onlara. Çünki çox yaxınıdır, mehribançılıq var idi. Amma yəqin onların da içində haradasa bir xislət varmış, bir nəsə varmış ki, nə vaxtsa müharibə eləsinlər. Bizlə torpaq iddiası varmış da. Bu da görsəndi da, təbii durub deyək ki, yox, belə deyil, amma fakt belədir. Sən hansı rol istəyirsən? Qoy bir elə belə də, yəni sizlə. Tərəf müqabili olar. Yox, mənim nə işim var, mən bir dəfə elə belə epizoddan. Hansısa bir epizod olsun. Gərək onu şey deyək, rejissor bilər.
Amilcinin atasının əmisi oğlu vardı, Fami. Orada kafe işlədirdi. Daha yadımda da, Allah'ım olsun. Qarış-qarış yadımdadır. Buradan gəlirdim, buradan, belə qalxırdan. Dünyanın en güzel yeriydi də mənim üçün. Nur dayının çayxanasıydı. Unvermağıdır. Hamamıdır. Oradan düşürdün aşağı. Gəlirdim. Belə bizim evidir. Bizlə üzbəyüz Amilcinin babasının orada mülklər var da orada. Onda Amil uşağı var. Bak bu bizim evdir. Maraqlıdır ev var. Kırmızı demir var her yerde. Bizim evde. Bizim ev söküyor. Hansıydı, buydu? Yok. Ha, bu söküyor. Bak buradan gelip düşür. Baba koridor bu. Gelir baba belə. Fırlanır, gelir, gedir. Oradan gedir bizim Zabux kendimiz var orada. Oradan da Ermenistan'a gelir. Bunun o tarafından da bizim Siyan. Geçmiş yani indi Siyan değil, biz Qarakilsə. Qarakilsə. Yani bizim Zəngəzur mahalından onu Siyan kəndinə gedir. Mənim atamgilin kəndi ilə qonşu kənddir. Min kəndinə o kənd qonşu kənddir. Ama Alo. Salam. Yo. Ben geçen defede dedim da ben orada turistimi çekmek istemiyorum ki. Yaxşı da yaxşı. 30 yıl dözmüşük, 5 yılda dözürük. Olmadı. Şu söndürdüler. Söndürmeyin. Yok söndürmeyin. Biz karanlıktan korkuruk. Yok. Korkuruk. Söndürmeyin ışıkları.